Beynəlxalq Qızlar Günü. Bugünün keçirilməsində məqsəd diqqəti qızların hüquqlarının müdafiəsinə, gender bərabərliyinin təmin olunmasına yönəltməkdir. Amma təəssüf ki, bəziləri bu diqqətdən kənarda qalır. Hətta dünyaya gəlmədən ana bətnində tələf edilir. Mənim bir səbəbə 4 aylıq uşağımı qarnımda öldürdülər. Çox-çox üzr istəyirəm. Qız uşağı idi, öldürdülər. Onun üstünü ört basır elədilər. Qorxuram, qaynanamdan da. Qaynanam neçə dəfələrlə mənə hədə qorxu gəldi. Bacılarımın yanında mənə hədə qorxu gəldi. Qorxdum, dillənmədim. Təəssüf ki, günümüzdə qadınlar şiddət görür, erkən yaşlarda nikaha cəlb edilir və ən əsası cinsiyyəti qız olduğu üçün selektiv abortlar artır. Bu problem elə statistik rəqəmlərdə də özünü açıq büruzə verir. 2023-cü ildə doğulan uşaqların statistikasına nəzər yetirsək görərik ki, 112.620 uşaq doğulmuşdu ki, bunlardan 59.814-ü oğlan, 52.806-ı isə qız övladı olmuşdu. Yəni, bu da cinslər arasındakı fərq 7.008-ə bərabərdir, 100 oğlana 113 qız düşmüşdü. Bu da bizim ölkənin də selektiv abortların olması problemini bir daha göstərir. Bu cür hallarda tək çıxış yolu susmamaqdır. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən deyilir ki, edilən hər müraciət araşdırılır. Əsas odur ki, müraciət daxil olsun. Qaynar xətt fəaliyyət göstərir ki, 860 qadın dəstək xətt xidməti fəaliyyət göstərir. Bu dəstək xətt xidmətinə 2023-cü il ərzində 4000-dən yuxarı müraciət daxil olmuşdur. Məişə zorakılığının qarşısının alınması üzrə monitoring və əlaqələndirmə qruplarının artıq fəaliyyət qaydası təsdiq olunmuşdur və bu ildən etibarən məişə zorakılığına zərər çəkmiş qadınlara pulsuz hüquqi yardım göstəriləcəkdir. Tək ki, qadınlarımız nə həmin qaynar xəttə zəng etmək, nə də hüquqi xidmətdən yararlanmaq məcburiyyətində qalsın. Bunun üçün isə əsas şərt cəmiyyətə təhsilli qadınlar qazandırmaqdır. Onları təhsildən yayındırmaq yox. Lamiyə Xəqani qızı İlqar Abdullayev, İTV Xəbər.